بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والعاقبة للتقوى واليقين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد. وعلى أهل بيته الطيبين الطاهرين، سيما بقية الله في الأراضين، واللعن الدائم على أعدائهم أجمعين. أعوذ بالله من الشيطان الرجيم. يا أيها الذين آمنوا آمنوا بالله ورسوله والكتاب الذي نزل على رسوله. نساء سورة 136 آية أخدوخ مؤمنلرə buyurur: Allah'a və Peyğəmbərə iman gətirin və həmidə o kitabı ki Allah onu öz peyğəmbərinə nazil edib, ona iman gətirin. O kitabın ən məşhur adı Qurandı və başqa adlarında oxumuşuq. Deyildi ki, Quran İslam peyğəmbərinin əbədi möcüzəsi və bu möcüzə indi də bütün insanları dəvət edir Allah yoluna və onlara xitab edir: əgər siz mənə inanmırsınız, siz eləyə bilərsiniz, mənlə mübarizə aparasınız. Gedin siz bir surə düzəldin, gətirin, onda mən batil, əgər eləyə bilsəz, gedin bu işi görün. Və dedik ki, həm Peyğəmbərin vaxtında, əsrində və həm də indiki əsrlərdə bu işi oturublar, fikirləşiblər, amma heç bir nailiyyət əldə edə bilməyiblər. Çünki Quranda bir cəzzabiyyət var, Peyğəmbərin möcüzəsidir. Əgər onlar gedirlər, bir cümlə, bir şey düzəldib gətirirlər, ola bilsin ki, gedələr qafiyə düzəldib gətirə bilərlər, amma Quran düzəldə bilməzlər. Qafiyə başqa şeydir, Quran başqa şeydir. Quranda olan xüsusiyyət və cəlbedici amillər heç bir şeydə yoxdur. Niyə görə bunlar aciz idilər? Niyə görə bu 1400 il müddət içərisində ən böyük alimlər, yazıçılar, ədəbiyyatçılar, hətta ərəblərin içərisində bu işi eləyə bilmədilər ki, Quran kimin bir cümlə, bir surə düzəltsinlər? Çünki Quranda həm zahir, həm ibarət, Quranın ləfzləri, cümlələri ən mükəmməl cümlələrdir.
həmi də Quranın mənası dərin mənaya malikdir Quran. Biz tarixdə insanların əsərlərinə ki baxırıq, yazıçıların, şairlərin əsərlərinə baxırıq, onların bəzisini görürük, bunlar iki dəstəyə bölünürlər. Bəzisi öz yazılarında yazdıqları mətləblərdə, şeirlərdə zahirə çox əhəmiyyət veriblər. Yəni, ədəbiyyat baxımından çox dəqiq işləyiblər. Amma məna bir şeydir. İçəridə bir şey yoxdur. Zahir gözəldir. Ədəbiyyatı, səcii, qafiyəsi, rədifi, sənəti, bunlar yaxşıdır. Amma yaxşı, bu gözəllikdə ibarə ilə nə istəyirsən deyəsən, hissad. İçəridə bir şey yoxdur. Bəzilərinin mətləbi yaxşı olur. Amma ədəbiyyatı yaxşıdır. Ədəbiyyatçıları bunları iki səbkə bölüblər. İki metod, iki səbk. Bir səbk İraqidir, bir səbk Hindidir. Alimlərin arasında bu söhbətlər ədəbiyyatda var. İraqi odur ki, zahir gözəllici yaxşıdır, amma içəridə məna yoxdur. Hindi budur ki, mənasına diqqət var, amma zahirdə gözəllici yoxdur. Quran bu cürdür, nə İraqi səbkidədir, nə də Hindi səbkidədir. Quranın həm zahir gözəllici var və həm məna gözəllici var. Həzrət Əli əleyhissalam buyurdu, zahiruhu əniq və batinuhu əmiq. Yəni, Quranın zahiri, ləfzləri, ibarətləri, cümlələri o qədr gözəldir ki, ondan gözəl mümkündür. Və bir yanda da mənası da o cürdür. Mənası o qədr dərindir, o qədr genişdir ki, oxuduqcan nə qədər oxuyursan var. Həzrət buyurur, innəlil Qur'anı bətnən, Quranın içərisi var və lil bətni bətnun, o içərinin də bir içərisi var. Ta 70 qat gedir içəri. Və ləhu zəhrun, onun zahir gözəlliyi də var. Və li zəhri zəhrun, o zahirin də bir gözəllici var, cinə də 70 qat gedirsən içəri. Və bu, heç bir insanın qələmində görsənməyib. Çün bunun yazanı Allahdır, Peyğəmbərin də deyir bu. Bunu Allah yazıb, Allah göndərib. Hətta cümlələr Allahınçıdır. Hətta Peyğəmbərin də ixtiyarı yoxdur. Bir kəlmə onun cümləsinə ya artırmağa ixtiyarı yoxdur, ya əskiltməyə ixtiyarı yoxdur. Əgər Peyğəmbərə xitab gəlir ki, Peyğəmbər, qul huvəllahu əhəd, de bunlara, denən Allah əhəddir. Peyğəmbərin ixtiyarı yoxdur o qulu götürə. Çünki qul Peyğəmbərə xitabdır da. Elə bil qapı döyülür, gəlib deyirlər, İlman müəllim evdə, İlman müəllim də uşağa deyir ki, denən yoxdur. Denən yoxdur. Qul, denən, yəni qul, leysə fil beyt, evdədir. Uşaq gedir, deyir ki, evdədir. Day demir ki, denən evdədir.
denen evde diyor olması da yani gözü evdedir diyor evde diyor da. Uşaq bilir ki o deneni götürecek, kalanın diyecek. Ama peygamberin ihtiyarı yok diyor ona. Peygamber kul ya eyyuhel kafirun la a'budu ma ta'budun. De onlara kul ya eyyuhel kafirun ay kafirler. Peygamber de gelir der ki kul ya eyyuhel kafirun. Denen ay kafirler. Da ihtiyarı yok diye. O kulu götüre oradan. Çün onun hamısı Allah'ınkıdır. Peygamber vasitədir. Peygamber vasitədir. Həm Quranın zahirində və həm batinində. İmam-ı Səccad əleyhissalam buyurur, Kitabullah əzzə və cəl ələ ərbəəti əşya ələl ibarəti vəl işarəti vəl lətaif vəl həqaiq. Allah'ın kitabı dört hissedi. Yani dört ibaretle tarif elemelidir. Bir hissesi ibarettir. Bir hissesi işaredir. Bir hissesi inceliklerdir. Bir hissesi hakikatlerdir. Yani Kur'an dört itabdadır. Ondan sonra buyurur fel avam fel ibaretu lil avam. O ki ibaretleri okuyursan o avamlar içindir. Men için, sen için. Okuyurğa. Bismillahirrahmanirrahim. Surelerin birini başla oku. Sebbih isme rabbikel a'la allazi halaka fesavva والذي قدر فهدى والذي أخرج المرعى فجعله غثاء أحوى سنقرئك فلا تنسى إلا ما شاء الله إنه يعلم الجهر وما يخفى أخرى تنخي بنن عبارة بيز أواملار تندي سبح اسم ربك تسبح دي اللهن أدينا Ondan ibarətləri oxuyuruq, məna elirik. Biz əvam bundan artıq başa düşmürük. Ondan sonra Həzrət buyurur, Vəl işarətü lil xəvas. Xüsusi insanlara Quranda işarələr var.